Dəyərli dostlar, bu günləri yenə bir maraqlı videoyla qarşınızdayam və yanımda Yusif müəllim və Hüseyn müəllim var. Bəli. Necəsiniz uşaqlar? Yaxşı, yaxşı. Yaxşısınız. Bugünkü videomuz nədən ibarətdir? Suları qarışdırıb səsi. Və bunu da əlbəttə ki, kağızla seçəcəyik dostlar. Kimə nə düşdü, onu içməlidir. Belə maraqlı videolar üçün aşağıdan like atın və gözəl kommentdə fikirlərinizi bildirin dostlar. Hərəyə bir like və bir dənə də komment bildirməyi unutmayın dostlar. Və bu arada dostlar, UC-lərinizi və jetonlarınızı rahat şəkildə dostlar vurmaq üçün nə etmək lazımdır? orxangames.com-a girirsiniz. Orada WhatsApp-ın üstünə tıklayıb bizə yazırsınız. UC və jetonlarınızı rahat şəkildə alırsınız. Gözü Bir dənə yum, südlə gözü yum ayran birinci, gəlməsin. gözü yum və kameraya göstərərsən. Bir dənəsini seç. Ha, sən də Hə. seç. Seçdim. Bir dənə də mən seçirəm burdan. İndi göstərəcəyik. Batıram bunları bura. Ay Düşes. da, Tərxun. Düşes çıxdı. Düşes, Tərxun. Hə, Gəl bu sənin Tərxunun. Düşes də Ay oradan da, ver. Düşes də sənindir. Elə mən bilmirəm nə düşüb. Tamam. Yəni Kağızlar şansdır da açıram. Su! Su Ay, kimi! qəşəng gəldi. Sudan gözəli yoxdur Məsələn, dostlar. mədə. Sudan gözəli yoxdur və mənə su gəldi. Elə ki, biraz sök də. Tam çatdırsın da. Hə. Ürəyin çox- istədiyi qədər. Amma elə ki dolmasın da. Biraz süz. Su mən biraz tökürəm. Su bəsdir. Uy da qədər çox güzel. biraz. Bir Hə, normal. bəs, bəs. Bax bu qədər tökdü. Və hələ ki şansımız yaxşı gəldi və hərə öz qabaq qarşısına qoysun Tamam. bunu. Götürdüm. Sən Götürdünüz. götürdün. Adama bir dənə götürdünüz, mən də bu götürdüm. Bilmirəm Tamam, gəl nədir. saç yerə nə çıxacaq. Fanta. Fanta çıxdı. Sarı qız. Ayran çıxdı Sarı Yusifə. qız çıxdı mənə də suyu. Gəl, ayran. Allah eləmə də. Düşes Gəl, gəl, tələsmə, çıxmışdı da. Ayran. Ay Gəl, zibil. sən nə çıxdı? Sarı qız. Məsələn. Sarı qız bəli. Bunu açım da mən səhərsin. Sarı qızı açmaq qaydası. Ay zibil. Ayran nə daha gəldi? Filo, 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 filo. Ay Allah, bunun rənginə Oy, bax bir oy, dənə. Çox Uy, qəşəng. bu nədir? Dostlar, Hüseynin ki, çox Ne, qəşəng. Amma mən də tökürəm indi. Və indi təhlükəlilərdən mənə O çıxmışdı. qəşəng ayran da. Fanta, Fanta, Fantanı. Gəl. Hə, mən Fanta çıxmışdı dostlar. Ha, bundan gələn iyə bax. Bundan qəşəng Qazlı çıxır, ha. ayran. Qazlı ayran Uy, belə. iyə bax bir dənə. Allah haqq çox qəribə iyisi var. Amma içməlisən ha. İçəcəm. Bəli, növbətimiz nə olacaq? Gəlin birinci kim başlasın? Birinci mən başlayıram. Birinci Götür. Hüseyn başlasın. Yəni bu biraz qarışdırmaq lazımdır mənə. Hansıdır? Mojito. Mojito. Ay da Hüseyndəki çox dəyişik olur. Ay, harda dəri-dəri şeylər var. Mojito. İndi sən seç. Düz Düşes ayran. ayran nə deyil. Bir özüm Məndəki rəngi çox qəşəngdir amma. Bəs, bəs. Zarafat çox qəşəng rəngi var məndəki. Bəli, həqiqətən məndəki də pis deyil. Suyla Bax, düşür. Fanta nə qədər. Yəni suyla düşür. Bax indi mənə nə çıxsın? Su ilə Fanta. Yox, indi mənə bir sənə nə çıxsın? Nə? Vitamin çıxsın. Nə olar sən süd çıxsın, nə olar süd çıxsın. Süd Mən çıxsa qarışdıracaq çıxmaz, dayanda. Tərxunla Bu qoy su da çox bura. pis olar. Bəli, indi sən çıxar. Mən eləm. Ay, görmürəm ki. əli çək, hə belə. Bir dənə süd gəlsə biabırçılıq. Nə olar süd gəlsin, süd, süd, süd. Ay da Allah süd gəldi. Yes, görsən, bax görsən. A dedim Hə, mən bayaq sən mənə seçmişdim gülürdün. belə. Ya, Allah süd gülürdün nə gəldi. bayaq. Ay Süd da. gəldi. Gülürdün, Südlə nə Tərxuna yesin? bax. Süd, Südlə südlə Tərxuna tarix bax. tutmur axı. Mədə suyu da var, hələ sarı qız. Sarı Sarı qız, süd. Çox qəribə gəlir. Qızlar, məndəki nəsə rənginə bax bir dənə. Amma qəşəng oldu. Şampona oxşadı. Qarışıqdır o. Bu məndəki çox. Ən gözəli məndə suyla Fanta. Ən qəşəng məndədir. Və əlbəttə ki Ay da indi iyə bax. bax seçirəm, Bu nədir seçirəm, belə? seçirəm, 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 seçirəm və izləyicilərə Kola bax gələcək. göstərəcəm. Kola Kola gələcək. gələcək, kola gəlsin. Kola. Kola Aa, gəlsin çox. Mən necə təxmin Sən edirəm necə çox onları? qəşəng oldu. Uzdurursan ha, tola. Səndəki qəşəng Fanta oldu. kola su. Səndəki zarafat qəşəng Fanta oldu. kola su. Onsuz da Allah sən çox şanslı gəlmisən. əslində bunlar çox vaxtı biz yemək yeyəndə bunların üçün qarışdırdıq, heç Üstünə nə olmur. bax. Hə. Üstünə bax bir dənə. Aa, o nə pis Paraşüt. oldu la. Biz içməlisən ha. Yusif, O Yusif, köpək ayağında də sən bu bağlayacaq qalarsın. Bu nə da? Yox, qəşəng oldu. Əslində bu. gözəldir. Qəşəng oldu. Məndəkinə bax İyi elə nədən bir gəlir bu? köpükdür. Yəni bir də iynəyə bilər. İçinə baxın. Allah haqqı iyi çox qəşəngdir. Ya bax bir Bəlkə dənə. də bu bir kontentdir. İyi çox Niyə qəşəngdir. baxın, mən də baxım bir iyniyim də mən də. Allah haqqı. Mən şey Çox qəşəng iyin gəlir. deyir Aa, gəlir. çox qəşəng. Qusmaq hissi gəlir. bunun. Hüseyn, mən səndəki qəşəng. Bu nədir? İçinə bax bir dənə bunu. De baxım lan. Bundan sabun iyi gəlir. Köpüklənir bu. Ha, bu şey. Üstündə Aa, köpük buna var. bax, köpük qalxır. Deyəsən şey o kimyadır bu. Bu içəməyəcəm. Qarışdırarsan. Zarafat. Ay içməlisən ha, bu kontent. İçməlisən ha qardaş. Bəli. Mən başlayım onda. Növbəti sənsən. Üzüm soku. Ay da ən pisi məndəki oldu. Bu nədir? Allah bu nədir ki, qaqa? Bu Ayran. nədir? Və sən axırıncı ilə də qurtardın söhbəti. Rəngi dəyişəcək. Rəngi Biraz dəyişəcək. qarışdıraq bunu. Allah rəngi nə qəşəng oldu. Çox dənə göstər izləyicilərimizə. Buna bax. Çox qəribə rəngdir. Get axırıncı Da bunlar qalıb da. Vitamin çıxsa mənə. Uy da, vitamin çıxsa mənə. İnşallah mənə vitamin çıxar. Meyvə şirəsi, so. Vitamin. Vitamin. Meyvə şirəsi. Bundan vitamin gedir. Bunu mən özüm Əslində sütü hər şeyə qatırlar. Buna bax, bunun içinə Ay bax. Hüseyn, sənə bir dənə söz deyim. Bunu sevinmərəm. Vitaminlə sütü qatırlar da bir. Evet o köpü var. Çox O pis şey Aa, o olmaz. qəşəng bir şeydir o. Bəli, əlbəttə ki, bu da mənə çıxdı və mən də məndəki konkret sən nədir? Səndəki təmiz Yəni, yəni ki, içməlidir. Asab hazırlanmış bir şey. Bilirsən çöpünü şey nə et? Ya mən biraz da qarışdıracağam. Mən bunu biraz da verirəm. Mən biraz da Ay, qarışdıracağam. buna bax bir dənə. Hə, daha da. Ay, Sən nə ata. desənsə qarışdır, yoxsa sən bil. Qarışmır. Biraz da bundan. Bəli. Artıq nədir? Bunları indi qaldı içmək məsələsi. Əlbəttə ki. Məndəkinin rəngi bu çox nə? qəşəng. Çox qəşəngdir. Bunun Məndəki rəngləri, rənglərinə çox baxaq. qəşəngdir. Gəl tutaq əlimizdə bir dənə rəngləri. Bir dənə Qarışmır. rəngləri tutaq. Rəngləri tut bir dənə, rəngləri tutaq Evet. belə. Belə tut. Hayda, bu nədir? Bu Çox qəşəng. içəməyəcəm mən. Vallahi Çox qəşəng içəmərəm, rəngləri nə? var həqiqətən Allah də. haqqı. O, bu altı nədir la? Altı zadı yox, bir də bunu qarışdırım. Yusif, səndəki çox qəribə oldu. ha. Köpük də o. Qarışmır. Süd də qaymaqdır da. Hüseyn. Özü də. O necəsə? Ana varsa. Qarışdıra Baxın. çox pis dad gəlir. İçməyin də, yəni içməyin. Mən içdim. O, məndə kimsə nədir? Bir dənə içkinə. Bir dənə iç bundan. Bir dənə iç. Gör nə gözəl bir şeydir. Yəni bunu içmək, yəni İsən Oy, nədir? çox Bu bir qəşəngdir. asıl hazırlanmış bir Allah. Aa, şeydir. bu nə? Aa, normaldır. Nə var? Sən bir də mənim dadına bax. Ayran çox pis şeymiş ha. Nə dedik? Bildiyin Yəni çox ayran dadına bax bir dənə. Ay üstündə köpüyü Ha, qaldı. bir dənə söz deyim, səndəki qəşəngdir. Baxım da dadına. Məndəkinin dadına baxdıq hər şeylə. Də məndəki dadına bax Çox Yusif. pisdir. Qazda ayran. Bilirsən, uşaq kakası iyi gəlir bundan. Pis deyil. Qazda Sevəm. ayrandır bu. Ha, Qazda ayrandır. Bu da qəşəngdir. Bu da pis deyil. Əslində üçü də qəşəngdir. Bu pisdir. Yox, prosta Mən Yusifin də bir sən rəngi yeyək. pisdir. Hə. Onlardan da bunları çox tökəcəm. Dostlar, sizcə ən gözəli hansıdır bunların üçündən birində? Məncə məndəki də. Və sırayla sıralayaq Qarışdıran və da. hansını daha istəyəriz içmək. Və yoxsa bu dəqiqə kimi izləyirsinizsə like də atın və növbəti video daha tez gəlsin. Köpüyü getsin. Növbəti video nə olsun? İzləyicilərə buraxaq. Bəli, yorumlarda yazın. Bax, nə yazsaz onu çəkəcəm. Yəni bir şey əgər 3 dənə, 4 dənə yazırsa, deməli o çəkmək vaxtıdır. Ona görə yorumlarınızı oxuyuram və mütləq yazın. Növbəti videomuz nə olsun? Necə bir içərik olsun? Ona görə yazın. Dağında şey qaldı köpük. Bu arada Yusif üçün hesab kanal açmaq istəyirik. Evet. Ancaq orada VS TDM olsun. Belə bir şey. Necə olar? İzləyicilərin ancaq VS, ancaq qapışma, belə videolar da yəni. Amma məncə qarışımlar yaxşı oldu, çox da iyrənc olmadı. Nə yaxşı, sən mənə də içmirsən, getsin demək. Oo! İşdə mən ki Aga. içmədi. Atanki asan İçməz deyil. də. İçmədi, mən ki nə içmədi. Niyə içmirsən ki? İçsin də mən ki. Day tutar da. Bir də O mən ki içmir bax, içdə, o içdə bir də mən içmir. içmirəm. Dadına bax. Sən ona bağlısan. Vay, bu nə idi? Dadına baxsın, iyi çox pisdir. Ha, dadına bax, yox, sən azalmaq istəyirsən bunu. İç də, iç də. Bir dənə, üçədən sayırıq izləyicilərlə Vallahi bir billahi yerdə. qusaram. Bir, o getsin, o video, video kontentdir bu. Bu eləməliyik. Ay, iyi Bunu çox pis gəlir. sevərəm, iyi çox pis gəlir. Hə, bunu qaldırır, bir damcı şey et də. Hə, qaldırın. 1 1 1 1 1 1 1 Kim deyirdi ki, Hüseyn Aa, dudağıma məhd bax. deyil. Videolarda heç nə eləmir. Bax budur. Dudağıma bax. Ağzında elə bir para. Ay işte. Buna yazığı. Ay, mənə də eyni şey gəldi. Amma Ayran bunda qəşəng dadlı idi. Mən Dadına bax da bir dənə, dadına bax. Bir dənə bax dadına. Şey, mən səhvdən söz deyim. Bunu Hüseyn içər. Beyni sönə bilər. Hüseyin Hüseyin yəni çox şey eləyirlər. Ayda. Keçən videolardakı Bu içən mənəm, iyi bax bunda. Bir dənə dadına bax da çox. Susmaq hissi gəldi. Dadına bax da bax hər şeylə. kaka iyi gəlir də yəni. Mən Allah. necə içim onu? Yenə məndəki normaldır. Yusif, Hə, üzüm çox uzadı. İzləyicilər deyəcək ki, Yusuf bax paxıllıq elədi. İçməlisən. bilməsin. Videonun kontenti var. İçməlisən qardaşım. Bu ağac meyvə suyu tökməzdimi? Niyə elə şey oldu? Elə Meyvə şey suya oldu. çıxıbsa. Əslində səbəb bax bu çıxsaydı, bax bu. Ya bundan biraz süyüz onun başına. Ya biraz Çox dadlı olacaq, hə. Çox az. Çox qəşəng olacaq. Gəl üzüm çox tök. Gəl biraz üzüm tök. Aa, rəngi dəyişdi. Tök bundan biraz da. Bir dəqiqə deyəm. Evi batatdıq elə. İzləyicilərimin xətrinə mən bunu yarısına da Hamısı? içərəm, yarısına da içərəm. Hamısız. Qaldı. İstəyi. Qardaşım, ay bu ya. Üstündə Ay. belə bir yemək yeyirəm. hep Hər belə şeydən yeyirəm. iyrənən mən. Qardaş içdim. Ay, gəl dadına Ayran bax, idi. içə bilərəm dadına bax da bir dənə şey. Ayran idi, ayran. Ya. Ağzına sıqı sıqı şeylər gedir. Çox pisdir görsən. Çox dadlıdır. Bir dənə bax. Dadlı Yo, su iç dadına içəməm, bax. qusaram. İçməlisən. Da heç dadlı. Elə bir qafiyə deyirəm ki, içim. İzləyicilər üçün. Şeyində qafiyə var. Şeyin desin iç. Yadıma Dostlar, gəlir o. bunu içsəm Orxan əmi üçün çoxlu like atarsınız, düzdür? Orxan əmini sevdiyinizə görə içə bilərəm bunu. Orxan əmini sevən izləyicilərim var. Mən həqiqətən çox istəyirlər, mən onu hiss eləyirəm. Yorumlarda yazırlar, o qədər sevinirəm ki. Bax, onlar üçün bunu içə bilərəm də, yəni. Ayda bunun üstündə şeylər gəlsə Yox, köpüklər bax içərəm. bundan töksən burasına, məndəki üzüm düzəltdi. İçir, içir. O ya, elə bir bakteri zad var onun içində sən. Ay, daha içir içdi. Vəsə. İzləyicilərə Aslan! görə. Bizə nə qədər İzləyicilərə tualet var? görə. 3 dənə yoxdur, axı birimiz qaldıq çöldə. Ağzına çox pis idi. hə. Onun rəngi Ay, zadı da sən. buna bax. Ən qəşəng bizimki oldu əfəndim. Bəli dostlar, həqiqətən çox maraqlı video oldu. Belə dənəyimlər, belə videolar istəyirsinizsə like atmaq, yorum yazmaq, Orxan əmini həvəsləndirmək, əlbəttə ki, bu üçlünü yeni videolarda görmək ümidi ilə özünüzdən müğayət olun. Sizləri sevirik. Yaxşı ki varsınız. Canım sərbimiz. Sansız.